Salam, əziz vətənlər, dəyərli dostlar, hörmətli xanımlar və bəylər, xoş gördük sizləri. O şeirdə deyilən kimi bir yolumuz qalıb artıq. O yolda nədən ibarətdir? O yolu gərək hər bir vətəndaş özü müəyyənləşdirsin. İnşallah bu verişlər ona görə aparıram ki, həmin o yolu bir yerdə biz müəyyənləşdirək sizlə. Və güman edirəm ki, çox tezliklə də biz buna nail olacağıq. Dostlar, əslən vətənlər, hörmətli xanımlar və bəylər, mən həmişə deyirəm, təkrar edirəm, bizim bu verilişlər aparmaqda məqsədimizin biri də xalqımızın mütəxəssislərini, ziyalılarını, böyük insanlarını ona tanıtmaqdır. Bu hakimiyyət, bu rejim çalışır mümkün qədər incə, müxtəlif vasitələrlə xalqımız gözündən salsın, onu alçatsın, onu öz gücünə, qabiliyyətinə olan inamını sarsılsın. Buna görə də sizin verdiyiniz vergilər hesabına, Azərbaycan dövlətinin sərvəti hesabına qurduqları, maliyyələşdirdikləri televiziyalara məhz o tip adamların çıxışı qadağandır. Siz kimləri görə bilərsiniz? Ancaq tumanı qısa qızları, əxlaqsız söhbətləri, güngül mövzuları və s. və s. də özü bilir söhbət edən gedir. Mən bugün vaxt itirmədən sizə növbəti bir ziyalımızı, yəni xalqın tanımalı olduğu, xalqımızın fəxr etməli olduğu bir şəxsiyyəti təqdim eləyəcəyəm, Rauf Mirqədirov. Peşəci jurnalistdir, analitikdir. Beynəlxalq siyasi, geosiyasi məsələlərlə bağlı çox böyük onun araşdırmaları var, böyük səviyyəli məqalələri var və adını bəlkə də çoxlar eşidib, amma çoxları tanımır onu kimdir həqiqətdə. Çünki yenə deyirəm, bu rejim çalışır ki, o yaxşı ziyalılarını həmişə ondan gizlətsin. Xalq elə kesəl həmzələrlə tərbiyələnsin. Rauf Mirqədirov həm də siyasi məhbus olub. İndi birazdan özünə söhbətdə başlayacaq. Öz haqqında deyəcək, niyə tutulmuşdu, nə məsələyiz olmuşdu. İcazə verin, indi mən Rauf bəyə təqdim edeyim sizə. İcazə verin, mən Rauf bəyə təqdim edeyim sizə. Bizdə problem var burada, bir bağlaca, duyaracaq indi. Ekrana fikir verin. Rauf Mirqədirov, jurnalist, 1991-ci ildə Zerkala qəzetinin müxbiri təyin edilib. Haqqında Wikipediyada verilən məlumat belədir. 1992-ci ildə həmin qəzetdə Daxili İnformasiya Şöbəsinin müdiri, 1992-95-ci illərdə Azərbaycan Milli İstiqlal Partiyasının mətbuat mərkəzinə rəhbərlik edib, 1996-cı ildən Zerkala qəzetində şöbə müdür işləyib. 1998-99-cu illərdə Demokratik Azərbaycan qəzetinin baş redaktor olub. 1999-2000-ci illərdə bugün qəzetinin baş redaktor müavini vəzifəsində çalışıb. 2000-2001-ci illərdə Milliyyət qəzetinin baş redaktor müavini vəzifəsini tutub. 2001-ci ildən Zerkala qəzetinin siyasi zimalçısıdır. 2010-cu ildən həm də həmin qəzetin Türkiyədə xüsusi müxbiri olubdur və Rauf Mirqədirov 2005-ci ildə Azərbaycan Prezidentinin sərəncamı ilə əməkdar jurnalist fəxri adına layiq görülüb. 2008-ci ildə Norveçin Söz Azadlığı Fondu ilə Almaniyanın Tsad Stiftung Fondunun təsis etdiyi Söz Azadlığı Beynəlxalq mükafatını alıb. Ailəlidir, 3 övladı var, Allah saxlasın. İndi isə Rauf bəy, xoş gördük sizi. Xoş gördünüz olsun. Rauf bəy, dediyim kimi, sizi məsələn mən tanıyıram, Azərbaycanın ziyalıları tanıyır, bu sahədə, bu camiədə olan insanlar tanıyır, amma bizi bugünlərə dinləyən yüz minlərlə Azərbaycanı çox güman ki, sizi ilk dəfə görür. Zəhmət olmasa özünüz haqqında lazım bildiyiniz məlumatı verin, sonra başlaq söhbətimizə. Bütün məlumatlarını siz verdiniz, demək olar ki, bir həbslə bağlı çox qısa bir məlumat qaldı həbslə bağlı. Yəni ki, əslində rəsmi ittiham vətəni xəyanətdir, şpiyanaj yolu ilə vəsiyyətinə xəyanətdir. Ermənistana cəsusluq eləmişəm, yəni ki, bu məhkəmə hökmü ilə təsdiq olunub. Dostlarımın dediyi kimi, sən məhkəmə hökmü ilə təsdiq olunmuş cəsussan. Yəni ki, bu Azərbaycan məhkəməsinin çıxartdığı qərardır. Mən indi
incelikler hakkında sohbet açmak istemiyorum bu meselenin. Hem uzun meseledi, uzun meseledi. Ancak mende böyle bir təsirat yarandı ki, o cümleden cinayet işiyle tanış olandan sonra. Bu aslında yani haricin, üstünde de düşünüyorum ki Kremlin sifarişiyle edilmiş bir addım idi. Çünkü bildiğiniz gibi ben her halde son dövrlerde daxili siyasetle o kadar da fəal məşğul olan insan deyildim. Bəli, söz azadlığı haqqında yazırdım, həbs olunanlar haqqında yazırdım. Amma əsas mənim daha çox yazılarım beynəlxalq siyasətlə bağlı idi. Əgər cinayət işi ilə nə vaxtsa açılarsa tanış olanlar olacaqsa, bu da olacaq ki, cinayət işi 2008-ci ilin avqust hadisələrindən, Gürcüstanda baş vermiş hadisələrdən sonra başlayır. 2010-cu ildə dayandırılır, 2014-cü ildə Ukrayna hadisələrindən sonra Ukrayna hesabı yeniden açılır ve 2014-cü ildə Türkiye hükümeti ile Azerbaycan hükümetinin sövdələşməsi arasında məni çox doğrudan da əsl cəsus kimi, Ankara'nı tərk edərkən öz ailəmlə birlikdə avtobusu saxlayırlar, silahlı insanlar avtobusa daxil olub, mənim qolumu vurub, avtobusdan salıb, heç bir məhkəmə və yaxud da ki vəkilə müraciət etmək hüququndan istifadə etmək imkan verməyərək Azərbaycana deportasiya edirlər. Sonra da 23-ə mən tək adamlı kamerada yaşadım. Maraqlı yaşam dövrü idi. Öz-özünün də çox maraqlıdır. Məsələn, bəlkə də oradan bir maraqlı cəhəti yada salmasın. Yəni, mən deyirəm, avtobusdan indirib, təyərə oturdub, Bakıya getirmişdilər və aparmışdılar həbsxanaya. Yəni, nə üstümdə var idi, onun heç bir əlavə bir şey üstümdə yox idi ki, yəni ilk günlər keçirmək üçün. Orada bir balaca bir kameradır, tək qalırsan, tək qalan insan düşünməyə başlayır. Başqa işi yoxdur, axı, iş gücü yoxdur, heç nə edə bilmir, özünə heç nə ilə başını qata bilmir, düşünməyə başlayır. Katalog, kitabxananın katalogunu gətirdilər, kitab verdirdi, kitab seçmək üçün. Mən də iki rəng kitab seçdim. Düşündüm ki, yaxın günlərdə, yəni kitab, bu kitabları oxuyandan sonra müraciət edəcəm, yenidən kitab dəyişmək imkanım olacaq. Kitabları dəyişmək imkanı. Məlum oldu ki, 15 gündən, 10 gündən, 12 gündən bir kitablar dəyişilir. İki kitabı boş vaxtımın çox olduğu üçün mən 2-3 gün oxuyub qutardım. Sonra 15 gün divarlara baxırdım. Və onda Cveyd'in o məşhur novellası yadıma düşdü. O həbsxanada olan insan haqqındakı tək adamlı kamerada olur və bir dəfə onu dindirməyə aparanda şahmat kitabını stolun üstündən uğurlayıb götürür və başlayır çörəkdən şahmat figurları düzəldir və şahmatı bilməyən insan həbsdə olarkən şahmat öyrənir və ancaq dəlilik səviyyəsinə çatır, çünki tək olan insan nəyləsə özün qatmalıdır. Düşünəndə sən başlayırsan elə bil ki özünlə danışmağa və bir müddətdən sonra bu ikinci mən danışdığın bir obraz səndən ayrılır elə bil ki. Artıq doğrudan bir mükamilə başlayabilir və bu dəlliyə gətirib çıxarə bilər. Və mən o əsər yadıma düşdü. Sonradan mən kitabları seçəndə hətta maraqlıdır ki, mənə imkan verirdilər, istədiyim qədər kitab seçim. Kitab seçirdim və götürürdüm, kamerada vaxtımı keçirirdim. Və 23 aydan sonra... İstər mənə doğmadı, tanışdı. 23 ay keçəndən sonra... 23 ay keçəndən sonra məni bilirsiniz ki, apellyasiya məhkəməsinin qərarı ilə şərti olaraq azadlığa bıraxdılar. Mən öz dostlarıma dedim ki, ömürlük bir maddə ilə həbs olunub, xırda huligan kimi şərti cəza almaq. Ümumiyyətlə, bu Azərbaycan gerçəkliyidir. Ən maraqlısı da bunun pozitiv də tərəfi var. Çünki ancaq Azərbaycanda bu mümkündür. Mən deməli Almanya səfirinin səfiri ilə görüşüm oldu çıxandan sonra və Almanya səfirinin mavini ilə sonra oturduq kafedə söhbət elədik. O çox bir maraqlı şey dedi. Dedi ki, Rav, başa düşürsən, Almanya'da bu maddə ilə insanı həbs eləmək çox çətindir. Jurnalisti həbs eləmək həddindən artıq çətindir, çünki jurnalistika informasiya mübadiləsi ilə bağlı bir sənəddir. İnformasiya mübadiləsi ilə cəsusluq arasındakı sərhəd çox qeyri-müəyyəndir, dəqiq müəyyənləşdirmək mümkündür. Amma bu maddə ilə həbs eləyib, sonradan şərti cəza vermək, onu azadlığa bıraxmaq, bu Almanya'da qeyri-mümkündür. Yəni ki, bu da Azərbaycan gerçəkliyidir, Azərbaycanın gerçəkliyinin bütün o, necə deyələr, tənqid etdiyimiz
topu ateşine tuttuğumuz gerçeğin pozitif tarafı oldu ki Azerbaycan'da gayri kanuni olarak her şey mümkündü. Hem negatif hem pozitif şey. Rahat beladı da bu Ali İnsaroğlu da deyəsən dövlət çevrilişində iddiaya tutmuşdular, sonra mahkəmə verdilər. Mən həmin maddəyə getdim. O çoxlarını belə edirlər. O doşan məsələsi də deyir, hara qaçsan deyir, bəs əmr veriblər ki, dörd qulaqlı olanların başını kəsirlər. Deyir, bəs sən nə qaçsan, iki qulaq mı deyir, bunlar əvvəl kəsirlər, sonra sayırlar. Mən də onu demək istəyirəm, görünür, onlar da həbs olunanda bəlkə də o fikirləri var idi ki, nəsə axtarıb tapacaqlar. Mülkiyyət tapacaqlar, bank hesablar. Çünki iddiamlardan biri o idi ki, güya mən pula satılmışam. Mən dedim, qardaşlar, mənim hesablarım bu, həmsə bu açıqdır. Yoxladılar bütün bankların vasitəsilə və s. Mülkiyyətim yoxdur və s. Heç nə tapılmıyor. Çünki mən doğrudan da jurnalistika ilə kənar heç bir fəaliyyətlə məşğul olmadım. Nə biznes fəaliyyətim var idi, nə tutam ki, qeyri-hökumət təşkilatım var idi, nə qrant alırdım, nə bir şey alırdım. Yəni, bizdə axı ya narkotik atırlar, ya xuliqanlıq eləyirsən, ya da ki, maliyyə saxtakarlığı ilə məşğul olursan, yəni qrantlarla bağlı o ən popülər tutamlardır. Tapa bilmədilər, həbs eləmişdilər də Türkiyədə oradan. Rauf bəy, niyə Rauf Mirqədirov? Mən düşünürəm ki, bəlkə də müəyyən qədər mənim adımla da bağlı məsələ idi, eyni zamanda qəzetlə bağlı məsələ idi. Bildiyiniz ki, həmin dövrdə artıq dedim ki, biz Gürcistan və yaxud da ki, Ukrayna hadisələrində çox konkret bir mövqe ilə çıxış edən qəzet idi. Hətta bir dəfə bizim redaktorum qabılardan birində Rusiya səfiri ilə çox maraqlı söhbəti olmuşdu. Siz deyirdi, rus dilli qəzetsiz, bələsiz, mən nə biləm, biz də Rusiya səfirliyik, əməkdaşlıq etməliyik və s. və ilaxır. Bizim də Elçin Şıxlı demişdi ki, necə əməkdaşlıq, biz sizin siyasətinizi qabılıyıq, biz rus dilli qəzetik, amma Rusiyanın qəzeti deyilik, biz Azərbaycan qəzeti. Azərbaycan və Zirqal qəzeti kifayət qədər popülər qəzeti. Bəlkə Azərbaycandan daxilindən daha çox Azərbaycanın xaricində popülər qəzeti. Deyim ki, mən Azərbaycan qəzetçiliyi tarixində, mətbuat tariximizdə Zirqala öz damğasını vurdu və çox böyük təsir oldu. Mətbuatımızın inkişafında Zirqaların özdə məxsus yeri var. Burada Elçin bəyə salamlayıram və təbrik edirəm. Və bu qəzetin beynəlxalq aləmə çıxışı var idi. InnoPress vasitəsilə müxtəlif dillərə tərcümə olunurdu. Xüsusən baş məqalələri qəzetin beynəlxalq məsələlərlə bağlı məqalələri idi. Və bu məqalələri də mən yazırdım əksər hallarda. Qəzeti sıradan çıxartmaq lazım idi, məni sıradan çıxartmaq lazım idi. Qəzeti sıradan çıxartmaq üçün məni sıradan çıxartmaq ən asan yol idi. Niyə? Qəzeti niyə? Niyə məzdir qalanı? Çox popülar idi və beynəlxalq aləmə və çox anti-Putin mövqeyi tutan qəzeti idi. Anti-Putin mövqeyi Putin əleyhinə. Bəlkə də post-sovet məkanı, bəlkə ümumiyyətlə birinci dəfə olaraq onu faşist siyasəti yer etdiyini, faşizmə putinskaya lico başlığı altında bir məqaləm olmuşdu. Yəni ki, bu uzun müddətli idi. Məsələn, çoxları, məsələn, bilmirlər, biz özümüz də heç ona fikir vermirdik ki, bir dəfə olmuşdu ki, Rusiya səfiri Bakıda iki dəfə bizim qəzetlə bağlı mətbuat konferansı keçirmişdi bir gündə. Sonra qəzetə məktub yazmışdı ki, siz Rusiya prezidentini, Rusiya başnaziri, o vaxt prezidenti Medvedev idi, başnaziri Putin idi, təhqir edirsiniz, Rusiyanı təhqir edirsiniz. Özlə söhbət yenə də mənim məqaləmdən gedirdi. Sən ya çox gözəl bilirsən ki, mənim heç vaxt məqaləmi təhqir təkrarımız söz yolmur. Yəni, kimsə özünü təkrar olunmuş hesab edirsə, o başqa məsələdir əgər. Amma sözlərin toplumunda mən heç vaxt öz yazılarımda təkrarımız sözlərdən istifadə eləmirəm. Mən hesab edirəm ki, insan öz fikrini ədəbi dilimizə və yaxud da ki, ədəbi dilin publik hissəsinə daxil olan sözlərini ifadə eləyə bilər. Özü də çox kəskin fikirlər. Dilimizdə kifayət zəngindir və buna imkanımız da var şükür Allah. Rus dili də çox zəngindir, mən rus dilində həm Azərbaycan dilində yazıqdım. Yəni, bu insanın intellekti ilə, təhsil səviyyəsi ilə və ümumiyyətlə həyata baxışları ilə, dünyaya baxışları bağlıdır. Bizdə cavab yazdıq ki, biz Rusiyanı təqdir eləyə bilmərik, biz rus dilində yazırıq və rus mədəniyyəti ədəbiyyatında tərbiyə almış insanlar bu. Biz bu Rusiyanı
kabul edemedik. Putin vuracaktı. Yani bu hatta publik, yani gazet sayfasında bu bahseler vardı. Bir defa da tutalım ki Rusya'nın Vesti 24 kanalı bizim gazete Susi bir sücret ayırmıştı. 8 saatlik sücret hazırlamıştı. Yani Rusya merkezi kanalının ne kadar olsa da Azerbaycan'ın zerkli gazeti provinsal bir gazetti. Yani ki onların bak şunlar öz ağırlarıyla öz isteklerini hiç çok ayırmazdılar o şey vakti. Görünür biz düşündüğümüzden belki de daha çok tersi imkanlarımız var idi. Biz de oradan da çok da ciddiye alınmadık bütün bu hadiseleri. Netice bu oldu. Gazet bağlandı. Bir müddet bildiğime göre hatta Tövbe'de gazet zerbe altında idi ve bu çok ağırlı prosesiydi. Rauf Bey, mən istəyirəm tamaşaçılarımız bilsinlər, əzizən vətənlər, dəyərli dostlar, hörmətli xanımlar və bəylər. Bugünkü söhbətimizdən siz bir daha məlumat alacaqsınız ki, Azərbaycan hakimiyyəti faktik olaraq Moskvanın vasitalıdır. Yəni, Moskvadan, Putindən asılı olan özlərinin Lakiyə kimi aparırlar. Azərbaycan hakimiyyəti suveren deyil. Bizim dövlətimizin adı və müstəqillik suverenliyi, amma faktik olaraq bizim suverenliyimiz, bizim müstəqilliyimiz Rusiyanın indiki hakimiyyətinin sanki şərih malıdır. İstədikləri kimi idarə edirlər, istədikləri kimi də xərac alırlar. Azərbaycan insanı bu ölür acından, pensiyaçıların maaşı kifayət qədər deyil, tələbələr normal təhsil ala bilmirlər, pulsuzluqdan və s. Min yerə problem var, o mən vaxtı itirmək istəyir, ayrılmaq istəmirəm ona. Amma Azərbaycanın pulları gedir ruslara. Lotudur, gəlir, gəmisini saxlayır. Niyə? Çünki İlham Əliyev bu hakimiyyətinin arxası yoxdur, gücü yoxdur, xalqdan güc ala bilmir. Ona görə bu şeylər baş verir. Bugün Gürcüstanda da eyni hadisəni törətmək istəyirlər ruslar. İnşallah gözü xalqı hesab edirəm ki, mən ümid edirəm ki, bu çətinin öhdəsindən gələcək. Amma Rauf bəyin burada dediyi bu fakt bir daha da göstərir ki, Jirinovski çıxıb canlı efirdə Azərbaycanda yaşayan insanları qoyun adlandıra bilər, təhqir edib alçalda bilər. Azərbaycan diplomatları, bizim səfrimiz notoz adınadır. Heç gedib belə insan kimi deyə də bilməz ki, sən kimsən ki, mən xalqımı təhqir edirsən. Amma görürsünüz, Rauf bəy nə deyir? Rusiyanın Azərbaycandakı səfiri bir gündə iki dəfə mətbuat konferansı keçirir. Azərbaycana yerli bir qəzetdə gedən məqalə etirazın bildirir. Ultimatum verir. İdarə edib adama həbs elətdirirlər. Rauf Mirqədirov faktik olaraq rusların hakimiyyətinin, Putin hakimiyyətinin, rejiminin tələbiylə həbs olunub. Bu nə dərəcədə alçaldıcı bir hərəkətdir ki, sən öz millətinin jurnalistini başqa bir üzərin torpağın işğalında bir nömrəli rol alan bir hökumətin tapşırığından həbs eləyəsən. Nədə nədə? Casusluqda. Qurban Bey, mən ilgəli ki, biz hadisələri dəyərləndirərkən bir qədər daha soyuq beyinlə dəyərləndirmək. Sözsüz ki, yəni ki, mənim üçün çox ağırlı hadisədir. Mən həbsdə oldum, həbsdə olarkən, evimizdə axtarış olarkən, atamın evində də, hətta mənim evimdə deyil, atamın evində axtarış olarkən, səhərsi gün atam rəhmətə getdi, gecə yatdı. Səhər durmadı. Yəni ki, məndə neysə bir rəğbət olması bu təəccüblü olar. Amma, Rusiya faktorunu o qonşu dövlətlərin hamısı bu yerdə dərəcədə nəzərə alırlar. Nəzərə alırlar. İndi hətta Ermənistanı misal gətirək, Paşinyanın bir il əvvəlki, iki il əvvəlki çıxışları və hakimiyyətə gəlmək şansları artdıqca o çıxışların dəyişməsi, transformasiyasını nəzərə ala bilək. Qərbçidən, anti-Putinçidən, anti-Rusiyaçıdan birdən-birə Rusiya pərəstə, Rusiyanın maraqlarını nəzərə alan bir siyasətçiyə çevrildi. Yəni ki, bu gerçəklik var, bu gerçəkliyi nəzərə almaq lazımdır. Burada biz, mənə elə gəlir ki, diqqəti başqa şeylərə biraz yönəltməliyik. Yönəltməliyik ki, ona ki, biz hansı məsələlərdə həmişə deyir ki, milli birlik olmalıdır,
almalıyım. Birincisi, həmin sözdən mənim o qədər də xoşum gəlmir. Çünki hər bir qrupun maraqları var da, bu hər şeydə birliyə nail olmaq mümkün olan şey deyil. Təbii, təbii. Məsələn, varlı ilə kasıbın maraqları arasında ziddiyyətlər var. İndi biz, mən varlı kasıb dedim, yəni ki, söhbət sahibkarlar qrupu ilə işçilər qrupu, işçilərin öz maraqları var, ziyalı qrupunun öz maraqları var və s. və ilaxır. Bu, amma elə məsələlər var ki, biz düşünməliyik və bu məsələlərdə bəlkə də doğrudan da ciddi diyalog olmalıdır. Müəyyən bir qarşılıqlı inam olmalıdır. Çünki hakimiyyətlə cəmiyyət arasında. Çünki siz o məsələyə toxundunuz ki, Rusiya məsələsi var. Əgər əvvəllər biz deyə bilərdik ki, Azərbaycanın ən böyük problemi, həmişə hamıda onu deyir ki, Azərbaycanın ən böyük problemi Qarabağ problemidir. Bugün Qarabağ problemidir. Bax, bu sualla cavab vermək lazımdır. Bugün nə baş verir post-sovet məkanında? Putin siyasəti nə deməkdir? Və Qarabağ artıq məqsəddən çox vasitəyə çevrilib. Vasitəyə çevrilib. Özü artıq bizim əlimizdə yox. Nə də Ermənistanın əlində yox. Artıq Rusiyanın əlində çox ciddi bir vasitəyə çevrilib. Bax, burada, məsələn, artıq mən Bakıda bəzi səslər eşidirəm ki, fikirlər səslənir ki, gəlin Qarabağ naminə Rusiyanın bütün maraqlarını nəzərə alaraq, qoy burada bazalar olsun və s. və ilaxır qalqa etsinlar. Bax, bu söhbət, ümumiyyətlə, bəlkə də o suala cavab vermək lazımdır ki, biz Qarabağ naminə müstəqilliyimizi itirməyə hazırıqmı və bu lazımdırmı? Bu çox... Sualın qoyuluşunu başa düşmədim. Qarabağ güya qaytarmaq naminə, dırnaq arası qaytarmaq naminə müstəqilliyimizi itirməyə hazırıqmı və bu mümkün mümkünatı qəbul etməliyik mi? Hazırıq mı? Yox, məncə hazır olmalıyıq mı? Olmalıyıq. Qarabağ müstəqilliyimi itir etməliyik mi? Etməliyik mi? Hazırıq mı? Biraz düzgün çıxmır. Əslinə qalsa, nəticə etibar hazırıq mı sualına cavab verəcək? Məsələ, o suala cavab verəcək. Bax, bu məsələlərdə əgər biz müstəqillik məsələsində vaxtı ilə bizim, indi bilmirəm, Bakının küçələrində qalıb, müstəqilliyimiz dönməzdir. Şuarı asılmışdır. Əbədi və dönməzdir. Əbədi və dönməzdir. Əgər o şuar bizim üçün nəsə mütləq bir həqiqətdirsə, onda nə etməliyik? Əgər o şuar mütləq həqiqət olaraq qalıbsa, bu məsələdə bizim milli birliyə nail olmaq imkanımız var. Hələ ki var. Əgər bu şuar artıq mütləq həqiqət deyilsə, artıq onu silmək vaxtı çatıb divarlardan, bəlkə də artıq siliblər, bilmirəm, görməmişəm. Çatıbsa, onda artıq bu məsələdə bizdə milli birlik olmayacaq, ola bilməz. Və bir fikrə qayıtmaq istəyirəm ki, siz səsləndirdiniz, vas sağlıdır. Mən düşünmürəm ki, İlham Əliyev və onun xatmində heç bir rəqbətim yoxdur. Amma mən düşünmürəm ki, o Rusiyanın vas sağlı olmaq istəyir. Yəni, hamı özünü şax kimi. Ona görə yox ki, hətta bütün ideoloji, nəzəri, mənəvi, ümumiyyətlə, milli dəyərləri atıram kənara. Hər bir kəs özünü şax kimi görmək istəyir və şax kimi özünü hiss eləyəndən sonra kimisə vasalı olmaq özüdəki taliyyə çox qeyri-müəyyən olan bir hadisdir. Nədənsə bəziləri Əbbas Elçibəyə bunu yapdıra bilirlər ki, ki, Elçibə könüllü olaraq hakimiyyəti Heydərə ötürüb. Heç kəs hakimiyyəti bəli. Elçibəyə yadındadırsa, özü demişdi ki, bir dəfə dar bir çərçivədə ki, siz elə bilirsiniz ki, mən özüm hakimiyyətdə qalmaq istəmirəm, bu gəlmişəm də, niyə ki məsələ verməliyəm? Özü Azərbaycanlılar fərqiyyətçi olduğu üçün, hamısı özlərini şah kimi hiss elədiyi üçün, şah olmaq istəyində olduğu üçün, ağa olmaq istəyində olduğu üçün hər birimizin ümumiyyətlə hakimiyyətə ləhkər şirkməsə vermək Azərbaycanlılar xasusiyyətdir. Özü könüllü olaraq vermək. Yəni, burada hətta hesab elə şəxsi maraqlar baxımından o bizim dediyimiz milli birlik
Söhbət ancaq dar çərçivədən gedir. Söhbət bir məsələdən gedir. Azərbaycanın müstəqilliyi və Qarabağ məsələsi. Bu iki məsələnin uzlaşdırılması, həlli yollarının uzlaşdırılması. Məsələn, bu məsələdə milli birliyə nail olmaq imkanları var və sona qədər qalmalıdır mənim fikrimcə. Çünki bu elə məsələdir ki, hamımızın taleyinə bağlı məsələdir. Qalan məsələlərdə mən düşünmürəm ki, bu mümkündür. Məsələn, demokratiya məsələsində insan haqları məsələn, Azərbaycanın gələcək siyasi inkişaf modeli baxımından bizim mövqelərimiz hətta müxalifət daxilində ümumi birlik yaratmaq, tam birlik yaratmaq mümkündür. Ancaq müxalifət daxilində müəyyən bir birlik yaratmaq olar ki, o minimum bir demokratik platforma yaratmaq olar. Minimum demokratik platforma hamının maraqlarını bu ya digər dərəcədə nəzərə alan demokratik platforma yaratmaq olar. Yəni ki, burada məsələn, mən bəzən eşidirəm, bu çox Azərbaycanda səslənir ki, birinin digəri ilə fikri hansısa məsələdə üstə-üstə düşmədi, o dəqiqə deyirlər xəyanətkardır. Bəlum, düşmür də, yaxşı düşmür, amma söz azadlığının əleyhinə deyil ki, tutalım. Deməli, əməkdaşlıq üçün müəyyən bir imkan yer var. Ümumiyyətlə, demokratiyanın əleyhinə deyil ki, deməli, əməkdaşlıq üçün yer var. Hə, biri deyir ki, gəl kişiyə çıxaq, barikadalarda vuruşaq, o birisi deyir ki, mən barikadalara çıxmağa hazır deyirəm, istəmirəm. Nədən eləyir bunu? Bu ikinci, üçüncü dərəcəlidir. Tənqid də eləyə bilərik bir-birimizin mövqeyini. Sözsüz ki, bu çox normal bir şeydir. Amma o dəqiqə damğa vırıb, bunu düşmənçilik səviyyəsinə çatmaq, onsuz da, tutan ki, mən bugün demokratik o kəsimə baxanda onun imkanları onsuz da çox məhduddur. Demək olar ki, sıfır səviyyəsindədir. Sıfır səviyyəsində resurslar, söhbət iqtisadi, inzibati, maliyyə resurslarından gedir. Çöktürüblər. Yeganə bugün təhlükə, yeganə müxalif ola biləcək qüvvə yaxın zamanlarda İslam kəsimidir və özdə çox təhlükəli kəsimdir. Əri ki, qanadı da çox təhlükəli kəsimdir. Biri, özün bilirsən ki, can qonşumuzla bağlıdır, o birisi kəsimdəki bağlıdır. Səudiyyə körfəz dövlətlərinə. Bax, bu təhlükələr var. Söhbət, özüm bilirsən ki, mən həmişə İslamçıların vətəndaş hüquqlarını müdafiə edən şəxsiyyət olmuşam. Amma söhbət indiki o siyasi İslamdan gedirsə, o İslamın nəticə etibarilə nəyə gətirib çıxacağımızı hamımız bilirik. Və bu məsələlər var. Hələn də biz o onsuz da nüfuzdan bizi salıblar, çox şeylərlə salıblar. Eyni zamanda qərbin müəyyən siyasəti də bizi nüfuzdan salıb. İkili standartları, ki, ədaləti axıra qədər dəstəkləməməsi və s. məsələlərdə biz deyib ki, bu çox istedib cəmatın bir səsi doğrudan səmimi olaraq bizi demokratik dəyərlərini, liberal dəyərlərini daşıyıcılarını qərbin satellitləri, qərbin kobuz dildə desəm belə, loru desə, avtopat daşıyanları, satqınlar indiki hakimiyyətdən bəlkə də daha betər satacaq. Bu insanlar kimi sayır. Cəmiyyətdə bu şey var. Mən bir şey deyim öz müşahidə. Mən elə gəldi ki, hətta qərbin də bir çox dairələri Azərbaycanda məhz İslam faktorunun, özdə siz deyən məhz siyasi İslamın, radikal İslamın, fanatik o cahil İslamın meydan sulamasında maraqlıdırlar və Azərbaycanda diktaturanın, yəni xalqa söykənməyən, xalqın ümumi iradəsini ifadə etməyən hakimiyyətin qalmasında maraqlıdırlar. Siz də görürsünüz mü? Düşünmürəm. Məqsəd nədir ki, İslamın şəxsən, bilirsiniz də, bu Əl-Qaidənin Amerikanın yaratdığı hamıya bəllidir. Bir faktdır. Əfqanistanda nələr elədilər, kim üçün yaratdı, bunu hamı bilir. Eləcə də İŞİD-in. İŞİD-in də bir dəqiqə Qərb dünyası tərəfindən maliyyələşdirildiyi, yaradıldığı hamı bəllidir. Bunu sanki gəstərin elə, niyə? Mən problem ondadır ki, Qərbdə iki cərəyən var da. Bunu sən də məndən çox gözəl bilirsən. Bu, dəyərlər üzərində qurulmuş bir cərəyandır ki, dəyərləri üstünün. İkincisi maraqlıdır. Qərbin bütün dünyadakı siyasəti əslinə qalsa bu iki faktorun mübarizəsindən doğan bir
doğan bir nəticədir və sözsüz ki, dövlət konkret problemləri həll etdiyi üçün nəticə etibarilə çox vaxt maraqlarla qalib gəlir. Dəyərlər arxa plana keçir. O dəyərlər əksər hallarda onların tutalım ki, başı divara o vaxt dəyir ki, divara dəyib ayılır ki, nəsə öz demokratiyalarına qarşı birbaşa təhlükə yaranır. Məsələn, Rusiyanın son dövrlərdəki atdığı addımlar qərb demokratiyasının qərb dəyərlərindən istifadə eləyərək, demokratik institutlardan istifadə eləyərək, qərb demokratik institutlardan, qərb demokratik mexanizmlərindən istifadə eləyərək həmin siyasi sistemi formalaşdırmaq cəhdləri olanda onlar başa düşdülər ki, çox ciddi bir təhlükə ilə qarşılaşdılar. Yəni ki, Putin artıq Rusiya faktoru deyil. Putin artıq Amerika Birləşmiş Ştatlarının prezidentini təyin eləmək istəyir. Təxminən də mən deyil, sözsüz ki, bunu biraz bəsitləşdirirəm. Yəni ki, nəticə bundan İddiaları böyüyüb, göz qabağında dəyəcək. Və yaxud da ki, tutalım ki, Fransada, Almaniyada baş verən hadisələri biz görə bilər. İndi, məsələn, necə dəyişir? Al-Qaida münasibət necə dəyişir? İdişə münasibət necə dəyişir? Və nəhayət olaraq Talibanın münasibət necə dəyişir? Bugün tutalım ki, Əfqanistanda Amerika Birləşmiş Ştatlarının ən böyük düşməni Talibandır. O Taliban ki, onun böyük bir hissəsi məhz Sovet İttifaqına qarşı mübarizədə ümumiyyətlə yaradılmış insanlardan. Amma o vaxtlar Rusiyanın ən böyük düşməni olan Taliban və Rusiya Ali Məhkəməsinin qərarı ilə terrorist təşkilat elan edilmiş Taliban bugün Moskvada rəsmi danışıqlara dəvət olunur və Rusiyanın prezidenti Talibanın, prezidenti yox, xarici işlər naziri Talibanın liderləri ilə bacı-qardaş mikrosalamlaşıb görüşürlər. Maraqlardır. Həmin o Talibanın ki, əslinə qalsa hər hansı bir lideri Rusiya sərhəddini keçən kimi həbs edilməli idi. Qərarı var, Ali Məhkəməsinin qərarı var ki, bu terrorist təşkilatdır və onun fəaliyyəti Rusiya arasında qadağan olunub. Bu konkret şeyləri həyata keçirəndə sözsüz ki, maraqlardır. Mən düşünmürəm ki, İslam faktoru Azərbaycanda Azərbaycan münasibəti İslam təhlükəsinin yaranması qərbin maraqlarına cavab verir. Qərbin maraqlarına cavab verir idarə olunan sabit Azərbaycan. Demokratiya yolu ilə olsun və yaxud da ki, diktatura yolu ilə olsun, onun üçün fərqi yoxdur, hələlik fərqi yoxdur. Necə ki, Qəzafinin kim olmasını uzun müddət heç kimə vecinə dövdü, öz çadırını Qırmızı Meydanda və Parisin mərkəzində... Ağ evin parkını yazma yəni, Ağ evin qabağında Yelisevski meydanında qurmuşdu. Hamı da dözürdü. Çünki milyardlar var idi, pullar var idi. Düzdür, bizim o qədər milyardımız yoxdur, amma bizim müəyyən strateji mövqeyimiz var, geostrateji mövqeyimiz var. Bu geostrateji mövqeyi nə qədər ki, o qərb yönlüdür, qərb yönlü də olmasa, qərbə layaq xarici siyasət yeridir. Bütün o ritorikaya baxmayaraq, anti-qərb ritorikaya baxmayaraq, qərbin maraqları nəzərə alırsa, sabitlik zəruridir. Əgər... Yəni 2003-cü il hadisələri öncədə, yəni prezident seçkiləri öncə çox maraqlı bir bəyanatı oldu seçkilər günündən. Yəni ki, mən yenə də deyirəm, heç kimi şəxsi fəaliyyətinə qiymət verməyəcək. Mən o deyil. Mən sadəcə olaraq Amerika səfərinin bir bəyanatını yadan salmaq istəyirəm. Ha var ki, seçkilərə bir gün qalmış, iki gün qalmış baş vermiş danışıqlar iflasa uğradı və müsahibat arasında Amerika səfiri təxminən belə bir bəyanatla çıxırdı ki, bu danışıqların baş tutmaması müxalifətin seçkilərdəki nəticələrinə çox ciddi təsir olacaq. Məzmunu təxminən bu cür idi. Mən sözlər dəqiq deyil. Mahiyyət elə odur. Bəli, açıq deyirlər onu. Açıq deyirlər biz o vaxt. Mən mahiyyətini deyirəm, mən yenə deyirəm. Söhbət nədən gedirdi ki, axı darmadağın müxalifət gəlsin hakimiyyətin. Nə baş verəcək 93-cü ildəki hadisələr təkrarlanacaq və s. Ondansa
kifayet kadar monolit olan en az maraklar etrafında müvekkati olarak birleşmiş. Məlum oldu ki, kısa müddətdə birleşmiş. Çünkü 2005-ci il hadiseler sonra oldu. Hmm. Ali İnsanov, Aliyev, o... Fərhad Ali və s. hadiseler oldu. Ancak müvekkati olarak maraklar etrafında birleşmiş, hakimiyet daha yaxşıdır. O sabitliyi koruyup saxlayacak. Hansı yollarla koruyup saxlayacak? Artık bu ikinci dereceli məsələdir. Burada maraqlar daha deyil. Ve biz indi deyəndə ki onları biz çok itham edirik. Mən elə ilk sözüm dedim ki onların değerleri, münasibətləri çok. İkili standartlar var. Çok ciddi ikili standartlar var. Hatta Qarabağ məsələsində bu ikili standartlar özünü göstərir. Göstərir. Amma onları itham edəndə gerek özümüzə də bir baxaq da. Bu bir də yani vaxta almasam bir də balaca bir şikayət çıxır. Maraqlı bir hadisə danışardım. Əgər səhv eləmirəmsə 2008-ci il idi. Berlin Siyaset Akademiyasında Quadriga adlı bir görüşlər keçirirdi. Qapalı görüşlər idi. Alman siyasetçiləri idi və Gürcüstan, Azərbaycan, Ermənistan təmsil edən jurnalistlər, siyasetçilər və ekspertler iştirak edirdi. Deməli, diskusiyalardan biri mövcud stereotiplərə aid idi. Stereotiplərə aid idi və bu diskusiyada Alman tərəfini Sosial Demokrat Partiyasının parlament fraksiyasının sədr müavini bir professor təmsil edirdi. Onun təxminən bizə müraciəti bu oldu ki, bilirsiniz siz adam deyirsiniz, yəni ki, sözsüz ki, çox mədəni diplomatik danışırdı. Mən sadəcə olar, çox bəsitləşdirirəm. Adam deyirsiniz, biz sizi öyrədirik. Elə baxırlar. Yol göstəririk və deyirik, ev tapşırıqları veririk. Siz heç birini yerinə yetirmişsiniz. O da elə bir dövrdür ki, Gürcüstan... Biz istəyirəm, Rahat Bey, çox vacib mövzu toxundunuz. Əsən vətənlər, diqqətlə qulaq alsın. Biz bəzən deyir sizə ki, filan prezident niyə filan kisə qardaş deyir? Filan prezident bizim ölkədə niyə belə münasibət bəsləyir? Niyə diktatura müdafiə olunur? Paylaşım edin dostlar, əsən vətənlər. Paylaşım edin. Rauf Bey indi deyəcəyi bu fakt ki var, bu hadisə ki var. Bundan çox böyük nəticələr çıxartmaq lazımdır. Diqqətlə qulaq alsın. Bəy YouTube-da olanlar bayan meydan çıxmasın. Davam edin Rauf Bey. Deyir ki, deyir, bak burada da stereotip. Siz adam döyürsünüz, heç nə. Özünüz, özünüz xoşbəxt olmaq istəmirsiniz, bizdən nə istəyirsiniz? Bəli. Özümüz xoşbəxt olasın. O da elə bir dövr idi ki, Gürcüstanda təzə avqust hadisələri baş vermişdi. Gürcülərin dilləri çox qısaydı. Ümumiyyətlə danışdırmalar. Ermənilər bu cür məsələlər olanda çalışırlar, ümumiyyətlə səslərini çox çıxartmasınlar. Onda mən dedim ki, onlar mənim sizə yani üst fikrimi bildirmək istəyirəm. Yani bu diskusiyaydı, yani keçək deyildi ki, o bizə lixtiyə deyir, biz onu qulağa asırıq. Ve orada çok meraklı idi ki, tanınmış jurnalistler, Almanya'nın tanınmış jurnalistleri otururdular. Onlara da yazmak icazı verilmirdi ki, çıkıp nesi yazsınlar bu görüş. Ancak dinlesinler, görsünler, anlamaya çalışsınlar ne baş verir. Dedim ki, ben sizinle tam razıyım. Siz her şey düz deyirsiniz. Ne mübahisə eləmək olar ki, demokrat olabilmirik, bilmirik de, bacarmamış kalemin deyəncə en azı. Hatta Saakashvili de çok şartı olarak bir demokrat idi axı. Saakashvili'ni yani tam həqiqi mənasında demokrat da adlandırmaq olmazdı. Deyim ki, amma indi düşünün ki, bizim sizin haqqınızda hansı siyasi biriniz var. Deyim ki, sizin partiyanız, Sosial Demokrat Partiyasının keçmiş lideri, Almanya'nın kansleri, vəzifəsini tərk edəndən sonra Qazprom'un vice-prezidenti oldu. Və dedi ki, Putin dünyanın ən parlaq demokratlarından biridir. Və siz onu partiyadan çıxartmadınız. Deyim, bak, indi bizim, o sizin partiyanın lideri olar, indi bizim sizin haqqınızda stereotipimiz hansı stereotip formalaşır? İndi çox maraqlı bir reaksiya oldu o balaca zalda. Çox balaca zaldı, çünki çox az adam iştirak edir bu diskusiyalarda. Hətta demokratik yönlü, liberal demokratik yönlü jurnalistler, Alman jurnalistler başta tanımca əl çalmağa bu sualı. Bunun da çox konkret cevabı oldu. Heç prinsipçə dedi ki, mən düşünmürəm ki, siz bu sualı cevab eşitmək üçün verdiniz. Başa düşüb, başa düşüb. Yəni, budur, maraqlardır. İndi biz, bilirsən, nə üçün bunu deyirəm? Biz bəzən onlardan bizim maraqlarımızı
özümüzden daha çok müdafiə etməyi tələb edirik. Bəli, bəli. Ən böyük faciəmiz də budur. Ki, flankəs gəlib bizim maraqlarımızı müdafiə eləməlidir. Onlar bəlkə də eləməyə bəzi müəyyən çərçivədə hazırdırlar. Amma deyir, səndən hərəkət, məndən bərəkət. Bəli, bəli, bəli. Əgər səndən hərəkət yoxdursa, qardaş, mən niyə gəlibsə, mən səni müdafiə eləməliyəm. Bu hakimiyyət məni onsuz da qani eləyir də. Mən Rauf bəy neçə vaxtdır, neçə aydır çalışıram bunu deyəm. Sizin qədər belə sadə anlaşılan dildə deyə bilməmişəm. Buna görə mən sizə təşəkkür edirəm. Həsən vətəndaş. Allah razı olsun. Bax neçə vaxtdır mən çalışıram bu fikirdə deməyə. Bax dedi axı Rauf bəy. Ay kişilər. Neçə ki bizdən hərəkət yoxdur Azərbaycan xalqından. Xaric dünya, mədəni dünya bizi müdafiə eləməyəcək. Onlar bəli, eləməliyə və qardaşım deyəcək, uzaqlayacaqlar, ayağın altına xəli xaca saracaqlar, böyük qarşılama mərasimə keçirəcəklər, onunla müqavilə bağlayacaqlar, düz deyəcəklər. Rauf baba, neçə aydır mən deyə bilmirəm, çünki jurnalistlə hüquqşünasının fərqi bundadır. Dili gözə bilir, bu ifadə elə bildi. Səndən hərəkət, məndən bərəkət. Onu deyəcək, xahiş edib diqqət edin, dinləyin və paylaşım eləyin. Davam edin Rauf bəy. Yox, mən çox danışıram, ancaq sənin sualların olmalıdır hər halda. Yox, Rauf bəy, deməli belə eləyək. Sizin vaxtınızın çox təəssüf ki, azlığın nəzərə alaraq iki məsələyə istəyirəm şey bildirək. Çünki 15 dəqiqəmiz qalıb sizin deməli vaxtınıza görə siz saat başqa 22-ə qədər bizim qonağımız olacaqsa dediniz. Ona görə də iki vacib məsələ istəyirəm fikir bildirək. Birinci, Gürcüstanda baş verən hadisələr Azərbaycana təsiri, oradan baş verirsə necə görürsünüz? Bir də Azərbaycan bayaq dedir, hansı platformada, hansı vəzifə ətrafında Azərbaycan xalqının müxalifətinin birləşməsi bugün mümkündür. Rejim bilirsiniz vəziyyət necədir ölkədə? Heç bir qayda qanun yox, məhkəmələr batıb, rüşvət, korrupsiya, bürüyüb hər şeyi, dövlətçiliyimiz faktik olaraq təbliğə qarşısındadır. Bu vəziyyətdən çıxmaq lazımdır. Sizcə, deyirəm, iki sual bizim siz lakonikdə olsa xahiş edirəm, cavablandırardınız. Birinci, necə birləşmək olar, hansı vəzifələr ətrafında toparlamaq olar müxalifəti və xalqı və Gürcüstanda baş verən hadisələrə münasibət? Buyurun. Birinci sualı bir lətifə ilə başlamaq istəyirəm cavabını. Deməli, yəni ki, qısa lətifəni tam danışmayacağım. Deməli, ölünü diriltmə, ölünü həyata qaytarma dərmanı icad olunur. İndi nə edək? Sovet İttifaqıdır da. Başlayırlar bir-bir çağırma. Lenini deməli diriltirlər. Gəlir, deyir ki, vəziyyəti anlamaq üçün mənə bir-iki gün vaxt verin. Gedir Kremldəki öz kabinetində oturur, gedir kabinetində. İki gündən sonra gəlirlər ki, Lenin yoxdur. Ay balım, bahara yoxa çıxdı və s. Başlayırlar, nəyə kim onu daha yaxşı tapa bilər? Deyirlər, gedək Dzerjinskini çağıra. Dzerjinski gəlir, deyir ki, yaxşı da boy baxım kabinetə, girir, axtarır. Bir dənə balaca kağız tapır ki, yazılıb ki, Felix, всё начало. Hər şeyə yenidən başlamaq lazımdır. Əvvəldən başlamaq. Bax, əslinə qalsam, Azərbaycanda biz bugünkü durum elədir ki, hətta mən deyərdim ki, 88-89-cu illərdən daha alıb durumdur. Çünki o dövrdə, ikimiz də o dövrü yaşamışıq, görmüşük, xalqda ən azından böyük inan var idi. Pozitiv dəyişikliklərə, nəyinsə yaxşıya doğru gedəcəyinə. Ədu belə Ərabi, ərazi yerə vurmayın belə stolu, səhv süreyfirə. Üzr istəyirəm. Ən azından özünə inan var idi, öz gücünə ilk növbədə inan var idi. Bugün bu inan da yoxdur. Nə gələcəyə, nə pozitiv dəyişikliklərə. Ona görə də məhz cəmiyyəti ilk növbədə canlandırmaq lazımdır. Yəni, mən Qarabağla bağlı mitinglər keçirildi. Nə əleyhində çıxış elədim, nə tərəfində çıxış elədim. Nə üçün? Bilirsiniz, məndə belə bir təəssürat yaranırdı ki, situativ haradansa, mən demirəm o insanlar kiminsə iradəsini yerinə yetirirdilər. Sən bilirsən ki, heç də vacib deyil ki, mənim yaxud da sənin kiminsə iradəsini yetirmək, sən birbaşa cəsus olmağın, xəfiyyə olmağın zəruri deyil. Müəyyən bir situasiya yaradırsan, insanların beyninə müəyyən fikirləri yer edirsən və müəyyən bir qərarların
kabul edilmesine mecbur edersen, razı salırsan bunları, bu adamlar düşünürler ki özleri bu kararları kabul edirler. Yani, kararları kabul edirler. Yani birdenbire insanların o fikir etrafında çetinliğin artık çok büyük Qarabağ meselesinde bir ajitasyon yaranması mende müəyyən şübhələr yarattı. Çünkü biz ilk növbədə anlamalıyıq ki, siyasi elita ilk növbədə anlamalıdır. Bugün Qarabağ məsələsi Azərbaycanın iradəsi daxilində deyil. O fikri oraya yönəldəndə, yani, orada milli birlik üçün imkan var. Ancaq milli birlik məhz strateji olmalıdır. Mən dedim, müstəqillik ətrafında olmalıdır. Artıq Qarabağ birləşdirici amil ola bilməz. Çünki biz Qarabağ fokuslaşsaq, doğrudan da mübahisə onun ətrafında gedəcək ki, gəlin Rusiyanın kömək, Rusiyada da açar, doğrudan Rusiyada da, Ukraynada da göstərdi özünü ki, istədiyi torpağı, istədiyi vaxt kimin əlindən ala bilir. Gürcüstanda göstərdi, göstərdi. Kimə istəsə verə bilər, doğrudan verə bilər, alar verər. Amma bunun əvəzi tələb olunacaq. Əvəzi tələb olunacaq və bu baxımdan dar çərçivədə milli birlik üçün budur. Geniş çərçivədə biz insanları kollektiv və fərdi maraqlar uğrunda kollektiv mübarizənin mümkünlüyünə inandırmalıyıq. Ki insanlar düşünsünlər, biz birləşməyi öyrəşməmişik maraqlar ətrafında. Biz maraqlar ətrafında birləşməyi öyrəşməmişik. Bir də həmkarlar ittifaqımız yoxdur deyə. Bir dənə normal həmkarlar ittifaqımız yoxdur. Bir dənə normal sahibkarlar ittifaqımız yoxdur. Məhz sahibkarların marağını ifadə etsin. 144 manat minimal əmək haqqıdır da, səhv eləmirəmsə indi Azərbaycanda. 134 ya 144 manatdır. Mən 155 manat. 155 olsun. 155 manata insan yaşaya bilərmi? Sualını yəni ki, vermək özü retorik sualdır da, yaşaya bilməz. Bəzi rayonlarda hətta hansısa qəzetdə oxumuşdum ki, onun da yarısını əgər kimsə rəis götürüb alır ki, işə götürmüşəm sənə, mən 75 manata, 70 manata, 80 manata yaşa. Yəni bu cür halda əgər həmkarlar ittifakları yoxdursa, bu ancaq onun göstərişi, biz hüquqlarımızın hamımız fərdi yolla həll eləməyə çalışırıq. Ki, ha, gedim, üzr istəyirəm, buna yaltaqlanım, bunun quluna çevrilim, öz daxilimdə nifrət olsun ki, bu bir gün o ağanı yıxıb özüm onun ağanın yerinə keçim. O piramidadır da, hər birinin özünün kölələri var. Söhbət təkcə başda olandan getmir. O piramidanın hər səviyyəsində kişilik ağalar var, kişilər var. Necə ki, bəziləri öz kişilikdən, mətbuatdan vasitəsində imtina eləyir, kişilik mənliklərindən budur da. Azərbaycan budur. İndi təsəvvür elə ki, həmin o insan ki imtina elədi ya, hamı heç utanmadan öz kişilik mənliyindən, öz ətrafında özün bilirsən ki, necədir? Hamı ona kişi ağa kimi baxacaq, secdə eləyəcək, necədir? Əslində bu daimi bəlamızdır. Sənin yəqin ki, yadındadır da, yadındadır ki, əvvəlcə biz deyirdik ki, İsa bəy, Etibar bəy, Əbülfəz bəy və s. Sonra hər bir liderin yaxın ətrafı bəy adlandırmağa başladı onu. Ki, hətta mən gülməli hadisələrin şahidi olurdum. Bu bəylər bir yerə yığışmaq problemi yaranında əvvəlcə mühafizələri gəlirdi. Və birdən deyirdi ki, bəy gəlir. İndi hamı düşürdü əl-ayağa ki, hansı bəy gəlir? Çoxdurlar. Hər rayon icra hakimi, mən öz dövrümüzdən danışıram, indiki dövrdən heç danışmadım, yəni cəhbənin hakimi. Hər icra hakimiyyəti, icra hakimiyyəti başçısı bəy idi. Sonra Elçi bəy, Əbülfəz Elçi bəy böyük bəy adlandırmağa başladılar, çünki biraz fərqləndirmək lazım idi. İsa bəy özünə başqan titulunu fikirləşib tapdı ki, başqan fərqlənəcəyi, hamısından fərqlənəcəyi bir qədər. Və ən axırda da Elçi bəy titulu çıxdı. Mən Elçi bəyin tərəfdarı olmuşam, ancaq Elçi bəy sözünün yükünü, mənasını bilirsən də, yəni ki, ölər insanın o titulu ancaq bir halda qəbul etmə ixtiyarı var. O seçilmiş olsun. Peyğəmbər olsun, seçilmiş olsun. Başqa hallarda o titulu qəbul etmək olmazdı. Budur, bu bizim psixologiyamızdır. Hamımız bu cürük. Ki, öyrəşməliyik ki,
birlikte her birimizin toplum olarak kolektifin marakları uğrunda mübarizah yapabilir. Onda her şey yavaş yavaş bundan aşılamaya başlamak lazımdır. Təzədən başlamak lazımdır, o lətifədə olduğu kimi. Yenidən başlamak lazımdır. Çünkü indi tam fərqli situasiyadır. Hakimiyyətin, mənim için məsələn deyirəm, hakimiyyətin saat dəyişməsi heç də o qədər önəmlidir. O prosesin başlanması önəmlidir ilk növbədə. Çünki hakimiyyəti gəldim, lap mən özüm gəldim qardaş. Nə dəyişəcək? Mənim dostum var, qardaşım var, qohumlarım var. Hamısı eyni psixologiyalı insanlardır da, indi çox az bir qismini çıxmaq şərti ilə qalanları hamısı eyni psixologiyalı insanlardır. Eyni uğurluq olacaq, eyni öz başına olacaq, bəlkə biraz da artığı olacaq. Yada salda ki, demokrasiya və s. şuarlarla gələndən sonra tankla gəlmişik, tank üstündə də gedəcəyik sözlərdə səsləndi. İskəndər Həmidovumuz var idi, hansı ki, dedi ki, döymüşəm, hakimiyyətdə olmasaydım, hətta öldürərdim. Baxın, indi sual vermək istəyirəm. Niyə görə ondan sonra heç bir nəfəri öldürmədim? Bu psixologiya, yəni ki, mən İskəndərin bəyin heç bir yəni ki, problemim yoxdur, heç bir problem də yaratmam. Sadəcə olaraq mən nümunə kimi göstərirəm, yəni ki. Təbii, nöqsanlarımız oldu, təbii. Nümunə kimi, yəni ki, bu, indi təsəvvür, elə ki, bu söhbət mən indi danışdığım misallar, yəni ki, xoşməramlı insanlar tüm toplumundan gedir. Bizim ən azı indiki hakimiyyətdən fərqimiz onda idi, bizim məramımız xoş idi, səhvlərimiz var idi və s. İndi axı hakimiyyətdə olan o xoş məramı yoxdur, onlar demokratiya qurmaq üçün hakimiyyətə gəlməmişdilər. Onlar qanunun aliyini bərpa eləmək, təsbit eləmək üçün gəlməmişdilər. Deməli, hakimiyyəti buna məcbur eləmək lazımdır. Hakimiyyət üçün məcburiyyətindən sonra elə bir şərait yaratmaq lazımdır bütün insanlar üçün ki, demokrasiya insan haqları qanununun aliliyi yaşam tərzinə çevrilsin və sərfəli yaşam tərzinə çevrilsin. İnsan egoistdir. İnsan oğurluğu ona görə eləmir ki, oğurluq eləmək istəmir. Ona görə eləmir ki, oğurluq eləsə cəza alacaq. Və cəza bəlkə çox oğurladığından daha ağır olacaq. Yəni ki, cəzanın... Saldıracaq həm də, mənim. Bax, budur. Elə bir şərait yaratmalısan ki, oğurluq eləmək sərfəli olmasın. Hakimin qanunu pozub, kimisə həbsə salmasa, o hakim üçün sərfəli olmasın. Bilsin ki, bugün qanunu pozsa, sabah başına itin oynayacaqlar bunun üçün. Bax, bu platforma ətrafında biz birləşə bilərik. Özdə ki, çox geniş bir cəhbə yarada bilərik. Solçumuzla da, sağçımızla da, liberalımızla da çox geniş bir cəhbə yarada bilərik və mənim üçün bu platforma daha vacibdir. Avustralya Gürcistan hadisələri. Mən düşünmürəm ki, Azərbaycanın perimetrində baş verən hadisələr Azərbaycana çox ciddi təsiri göstərir. Bu, bilirsən, çoxları bəsən deyirlər, bax, yanındadır Ərəb baharı olanda artıq 4 il keçib də Ərəb baharından. Bizim bəziləri deyirlər, pisad qapını döyür, pisad gələcək Ərəb baharı, burada da baş verəcək və s. Elə deyil, birincisi, biz Ərəb coğrafiyasının daxil olan deyilik. Tam fərqli toplumdur. Gürcistan da tam fərqli psixologiya malik insanlardır, gürcülər. Bizdən fərqli psixologiya. Gürcistanda heç vaxt Azərbaycanda kimi hakimiyyət avtoritar ola bilməyib. Və bunun öz səbəbləri var. Çox köklü səbəbləri var Gürcistanla bağlı. Ermənistanda da heç vaxt hakimiyyət Azərbaycanda kimi avtoritar ola bilməyib. Ona görə yox ki, istəməyiblər. Ona görə ki, bacarmayıblar. Çünki xalq imkan verməyib. Xalqdan da başqa orada çox ciddi şeylər var. Məsələn, bax Ermənistə, baxın, gəl belə də, bizdə güclü dissident hərəkatı olub Azərbaycanda. Olmayıb. Bizim ermənilərin olduğu kimi xaricdə siyasi təşkilatlarımız mövcud olubmu? Daşnaq, qınçaq, parça. Onlar bir xalq kimi bizdən əvvəl təşkilatlanmağı bacarıblar. Təşkilatlanıblar. 150 ildir.
Milyardlarla fondlara var, pul yığırlar. Xaricdə lazım yerinde terror təşkilatı yaradırlar. Asalar, mən onu da deyirəm. Yəni ki, mənfi nümunəsidir təşkilatlanmanın asalı. Amma təşkilatlanmanın nümunəsidir. Onlarda din birləşdirici amildir. Hətta Sovet dövründə katolikos təkcə Ermənistəndə yaşayan ermənilərin katolikosu deyildi. Bizdə amma din pasalayıcı amilə sevilir bugün. Bizdə din tamam başqa amilə çevrilib. Bu din başqa şeydir. Formal bir idarədir. O idarə Sovet dövrünün faktik olaraq bir şeysidir. Biz hətta mənəvi həyatımızın təşkilində Sovet dövrünün ştamplarından, klişələrindən can qurtara bilməmişik. Həmin o idarədir, həmin idarənin o başçısıdır. Haqqında 1000 dənə söz deyilir, heç bir də problem yoxdur, qalır. Yəni, birincisi buna görə təsir yoxdur. İkincisi, bu tip sistemlər sabitliyi ilə qeyri-sabitliyi arasındakı sərhəd çox görünməzdir. Yəni, force major nə vaxt olacaq? Məlumdur. Məsələn, sabitliyin pozulması hər an mümkündür. Hər an mümkündür. Və biz bəziləri üçün ki, sabitliyin pozulmasının əsas səbəbi neft qiymətlərindən və s. Təsir göstərə biləcək neft qiymətləri, iqtisadi vəziyyət. Amma həlledici amil deyildir. Neftin qiymətlərinin yüksək olması o 155 manatın dəyişməsinə ciddi təsir göstərib. Dəyişdirməyiblər ki onu. Yəni ki, neftin qiymətlərinin yüksək olmasının bizim sosial vəziyyətimə nə dərəcədə çox ciddi amildir, təsir göstərən amildir. Heç təsirat yoxdur. Amma hakimiyyət güclüdür, əzici aparat işləyir. Əzici aparatın harada birdən-birə duracağı, öz vəzifəsini yerinə yetirə bilməyəcək, hansı məqamda, harada bu hadisənin baş verəcəyini heç nə bilmir. Livədə olan hadisələr o vaxta qədər yüzlərlə adam özünü yandırmışdı, öldürmüşdü, qırğınlar olmuşdu, ancaq qəzafi dururdu da. Birdən-birə heç kim də düşünmürdü ki, bir insan hüquqları müdafiəçisini özünün çıxardıb meydanda yandırmasından doğan hadisə nəticə etibarilə buna gətirib çıxartdı. Qəzafinin başına oyunların gətirilməsinə çıxartdı. Bu, ona görə də mən düşünmürəm ki, Azərbaycana çox ciddi təsiri ola bilər. Ermənistanda baş verilən hadisələrin əslinə qalsa Azərbaycanın biraz Ermənistanda baş verilən hadisələr təsiri ola bilər. Hadisələrin inkişafına. Çünki demokratiyanın çox maraqlı bir şeyi vardır. Demokratiya populizmi sevir. Çünki xalqdan asılsan, xalqın səsindən asılsan da, cəmiyyət isə siyasətçilərdən, elitadan daha çox populist olur və daha çox radikal olur. Onun gəlir, bəzilər deyəndə ki, demokratlar gəlib Qarabağ məsələsini həll edəcəklər. Mən deyirəm ki, o şey də avtoritar güclü hakimiyyətin ümumiyyətlə bu məsələni həll etmə şansları daha asan. Çünki sıraya bilir cəmiyyətə qərarlarını. Məsələn, İordaniya ilə İsrail, Misirdən İsrail sazişlərini demokratlar bağlamamışdılar. Bu, amma bizim nə təsirimiz ola bilər? Hə, doğrudan da biz çox asanlıqla Paşinyanın hakimiyyətə gəlməsini qarşısını bəlkə də alıb, indi ala bilmək, ancaq sarsıda bilərik. Sarsıda bilərik onun həqiqətini. Çünki onlar Qarabağla bağlanan, baş verən hadisələr çox bağlı bir cəmiyyət toplumudurlar. Bir şey orada olsa, məğlubiyyətlər olsa, sözsüz ki, daxili siyasi həyatda çox ciddi təsiri olacaq. Və bu müəyyən mənada Azərbaycanın ona təsir etmək imkanı var. Lazım mıdır, lazım deyil, tamam başqa məsələdir. Həmişə işte lazım deyil. O deyil, gidib hücuma keçmək lazım deyil. Çünki indiki vəziyyət... Amma Rus istifadə edə bilər. Rus görsə ki, Paşinyan ciddi qərb yönlü istiqamə götürüb, onu ilamı oynadarlar. Amma əslinə qalsa Rusiyanın bu necə deyərlər provokasiyasını indi pisat getmək lazımdır. Çünki Rusiya yanında da 2005-ci il hadisələri, 2005-ci ildə əsəridə qubernatorun Cəfər Cəhbarlığını çağırır, bunlara da silah verir, onlara da silah verir. Bəli, atan qazaqlardır. Çünki Rusiyanın marağı heç də Qarabağı kiməsə vermək deyil, burada regionda özünü möhkəmlətməkdir, Azərbaycanın nəzarət altına almaqdır. Yəni, əgər bütün Azərbaycan Rusiyanın olacaqsa, mən Qarabağ nəyimə lazımdır? Məndə belə bir sualı deyə meydana çıxır.
Eğer bütün Azerbaycan da olsa olacaksa. Yani mes belə yanaşma düzgündür. Yani ki, ben deyirəm ki, ilk növbədə bu cür provokasiya getmək lazımdır. Mən vaxta baxıram ki, artıq sənin yəqin ki, başqa qonaqların da var. Başqa danışacağın şey. Sonda bir şey soruşur, Rahab Bey. Axırıncı dəfə hansı televizyada çıxı eləmişsiniz? Mən, əgər səhv eləmirəmsə, Azər Bey mənimlə söhbət eləyib. Nesənci ildə? Yo, Azər Kazımzadə bu yaxınlarda. Bu yaxınlarda o ancaq daha konkret məsələlər haqqında danışırdı. Konkret məsələlərimizə münasibət bildirirdi. Niyə tez-tez çıxmırsınız televiziyalara? Valla müraciətlər bəzən olur, bəzən çox nadir hallarda. Mən ümumiyyətlə həmkarlarımı imtina eləməyi düzgün saymıram. Amma bəzən olur ki, bir-iki dəfə ancaq imtina eləmişəm məhz. Oyla bağlı olub ki, həmin gün başqa işlərim olur. İcazə versəz, mən siz Azərbaycan xalqı qarşısında sizin məsuliyyətinizi sizə xatırladaram, olarmı? Buyurun. Allah Teala jurnalist olmaq üçün, uşaq olmaq üçün mütaliə yazır, amma hər ikisi, mən də siz də bu xalqın ömründən, büdcəsindən, pulundan, torpağından, havasından istifadə edərək müəyyən nəticə qazanırıq. Və onu zaman-zaman xalqa qatarmağa borçluyuq. Mən sizə xahiş edirəm, Rahab Bey. Gözləmək lazım deyil ki, mən bunu hörmətli tamaşaçılar, Rahab Bey'ə deyirəm, Rahab Bey'lə səmimi dostumun nasibətim var, ona görə onu bəhanə edib bütün ziyalılara çatdırmaq istəyirəm. Heç kim gözləməsin ki, ola bilsin ki, məndə, məsələn, sizin əlaqə telefonlarınız yoxdur, yerini bilmirəm, haradasın, nəsiz, WhatsApp yox, bir şey yox, əlaqə saxlaya bilmirəm, amma sizin borcunuzdur ki, zəng eləyib bir kanaldan tələb edəsiniz ki, mənim bu xalqın sözüm var ki, mən bu sözü deməliyəm, mən Rauf Midqədirovam, ona görə oxumuşam, işləmişəm, bu qədər təcrübə toplamışam ki, lazım mən də xalqıma deyim. Bunu mən özümlə qəbir aparmaq üçün belə qazanmamışam ki, ona görə də Rauf Bəsindən xarş edirəm, əvvələ biləsiniz ki, Azərfindim kanalı xalqın kanalıdır və istənilən vaxt sizin üzrünüzü açıqdır. Lazım bildiyiniz an zəng edir, gecə saat 2-də, 3-də, 4-də mən qaldıra bilərsiniz ki, qurbanım, qalq dediklərimi yaz və çatır xalqa. Təşəkkür edirəm. Var olun. Sizdə müqayyət olun. Təşəkkürlər. Siz də özünüzdən mətə. Allah qorusun. Sağ olun.